Şəmkirdə qadın dəm qazından zəhərlənib. Hadisə rayonun Keçili kəndində baş verib. Kənd sakini 20 yaşlı Cəvahir Süleymanova yaşadığı evin vanna otağında olarkən dəm qazından zəhərlənib. O, dərhal Şəmkir Mərkəzi rayon xəstəxanasının reanimasiya şöbəsinə gətirilib. Həkimlər Cəvahir Süleymanovaya tibbi yardım göstərib və qadın palataya yerləşdirilib. Bu gün axşam saatlarında Şəmkir rayon təcili yardım vasitəsilə Şəmkir rayon Keçili kənd sakini dəm qazı zəhərlənməsi diaqnozu ilə daxil olmuşdur. Xəstəyə daxil olarkən lazımi termasyon tədbirlər həyata keçirilmişdir. Xəstənin vəziyyəti orta ağır olaraq qalır.